Salam dostlar, bugün sizə TikTokda takipçi sayınızı necə artıra bilərsiniz? Bu haqda məlumat verəcəm. Dostlar, şablonlaşmış bilgilər verməyəcəm ki, TikTokda videolarınızı bu şəkildə izlədin, bu şəkildə giriş edin. Belə bir məlumat verməyəcəm. Gerçək takipçiləri sadəcə 5 dəqiqədə hesabınıza əlavə edə biləcəksiniz. Bot takipçilər deyil, yəni normal olaraq Azərbaycanlı takipçilər olacaq. Bu takipçilər aktiv hesablardır. Yəni videolarınızı bəyənirlər də, videonuzu izləyirlər də, yorum da yazırlar. Yəni uzun sözün qısası, tamamilə gerçək takipçilərdir, dostlar. Videonu sona qədər izləyin, dostlar. Sözü çox uzatmayacağım. Hər videomuzda olduğu kimi kanala abunə olub, videonu bəyənib, TikTok istifadəçi adınızı yorumlara yazsanız, sizlərə TikTok takipçi hədiyyə edəcəm, dostlar. İndi isə gəlin sürətli bir şəkildə videomuza keçid edək. Dostlar, ilk öncə Google'a gəlirsiniz, takipçi.com yazırsınız. Yaşıl loqolu saytı, dostlar. Gəldiniz bura, aşağıya doğru düşürsünüz. Bütün hilələr bölümü var. Bura daxil olacaqsınız. Ödənişsiz bir şəkildə TikTok takipçi hiləsi edə biləcəksiniz, dostlar. TikTok izləyici hiləsinə gəldiniz. İstifadəçi adınızı yazırsınız. Mənim belə bir hesabım var. Social X. İstifadəçi adınızı doğru bir şəkildə yazmağa diqqət edin. Miqdarı seçirsiniz, dostlar. 1600 ədəd göndərəcəm. Azərbaycan serverini seçin ki, Azərbaycanlı takipçilər gəlsin. Yox, əgər mən xarici takipçi istəyirəm deyirsinizsə, xarici serverdə seçib göndərə bilərsiniz. Xarici deyək ki, takipçi istəyirəm mən və ya Azərbaycanlı takipçi. Seçdim Azərbaycanlı takipçini. Göndər düyməsinə basaraq istədiyiniz qədər TikTok gerçək takipçilər əldə edə bilərsiniz. Videomu bəyəndinizsə, bəyənməyi, yorum yazmağı, abunə olmağı unutmayın.